Salam, hər vaxtınız xeyir olsun. Bugün Yüksəliş şeir layihəsinin artıq son tədbiridir. Birinci mərhələnin son tədbiridir təbii ki. Bir şey də qeyd etmək istərdim ki, xüsusilə qoy bunu qeyd edeyim mən. Bəzi insanlar, hansı ki, o başından bu yana, tədbir başlayandan bu yana, layihə başlayandan bu yana niyyətlərində vardı ki, layihə dayanacaq, tədbir dayanacaq. Amma belə bir şey olmayacaq təbii ki. Biz sadəcə olaraq ara fasilə verəcəyik və ikinci mərhələ başlayacaq. Və ona görə də bu layihəni biz oktyabr ayından başlamışıq. Təbii ki, layihəni əslində ikili şəkildə başlamışdıq. Fədai xanımla başlamışdım. Fədai xanım da müəyyən səbəblərdən gələ bilmir təbii ki. Amma öz gələ bilməsə də şəhid analarının yanında dörəyib. Və bugünkü səhnə Rəsulundur. Bugünkü səhnə Rəsulundur və Rəsul bugün şəhid anaları yanında o şeirləri səsləndirəcək. Hansı ki, bir vaxt biz səsləndirmişdik o şeirləri, düzdür, müəllifi mənəm. Amma bugün Rəsul onun ötəsindən gəlməyə çalışacaq və düşünürəm ki, gələcək. Və biz bunun üçün də çoxlu məşqlər etmişik və birdən-birə tədbir yaranmır təbii ki. Yəni, indi orada deyərlər ki, birdən-birə tədbir yarandı, amma tədbir birdən-birə yaranmır. Sadəcə orada olaraq onun, necə deyərlər, arxa səhnəsi var. Və inanıram ki, Rəsul həyata keçirəcək. Belə. İşləmək gəndə ki, mən məsəl üçün Rəsula daha doğru bir yolda irəliləməyini təkan verirəm. Məqsəd budur. Təbii ki, indi biz belə deyək də, bu istiqamətdə daha yaxşıdır. Məsələn, hər bir şagird, hər bir gənc, hər bir insan bu istiqamətdə irəliləməlidir. Eynən də Rəsul. Rəsula da ki, payına xoş düşüb ki, yəni bu yaşda şəhid analarının sevimlisidir. Yəni bundan böyük uğur mən düşünürəm ki, yoxdur. Mən belə düşünə bilərəm. Təbii ki, tələbəmdir, əlimdən gələn hər bir şey eləyəcəm. Bugün də yanındayam, tədbirin konseptini demək olar ki, vermişəm Rəsula. İnşallah ötəsindən gələcək. Mən inanıram. Bu qədər. Poeziyada şeirləri istəyirsiniz. Bəli. Müəllimin elma sahibinə işləməsi necə təsir başlayır? Elmar müəllimlə işləmək çox yaxşıdır. Və buradan Elmar müəllimə çoxlu təşəkkür edirəm. Məni şəhid tədbirlərindən çıxartdığına görə və bu gün də Elmar müəllimin şeirlərini səsləndirəcəm tədbirdə. Ümid edirəm ki, yaxşı çıxış eləyərəm. İnşallah. Bizə sağ olun, razı olun. Çox sağ olun. Allah məkanlarını artıq son tədbiridir, təbii ki, birinci mərhələnin son tədbiridir. Və mən düşünürəm ki, birinci mərhələni tamamladım, artıq kitaba doğru gedirik və kitabın adını da fikirləşmişəm.
şəhidlərə borclu misralar. Yəni, kitabın adı belə adlanır. Üç şəhid şeir layihəsi və şəhidlərə borclu misralar. Və adını düşündüm sonra ki, nə qoya bilərəm. Çünki üç şəhid şeir layihəsi də olacaq sonra. Düşündüm ki, bu kitabdan fərqli olsun, kitablardan olsun şəhidlərə borclu misralar. Və orada bizim şəhidlərimizin şeirləri analarının dilindən, bacılarının dilindən, diyarının dilindən, oğlunun dilindən yazılan şeirlərdir təbii ki. Və hekayələr bölməsi var. Orada da ki, biz onu 2 ay sonra edəcəyik, çünki 2 kitab çıxardır. Mərhələli şəkildə davam edəcək. Və bir qeyd etmək istərdim ki, bəzi insanlar düşünürlər ki, mən layihəni davam edə bilməyəcəm, dayandıracam. Mən artıq bitirmişəm, yəni birinci mərhələ bitdi. Tam əməması çəkirlər. Və istərdim ki, Bayat Şiraz, hansı ki bizim muhamımız, onun Əzizin ifasında bir açılış edək, ondan sonra tədbirimiz davam edəcək. Buyur Əziz, gəl. Vatanı sevmeyen insan olmaz. Vatanı sevmeyen insan olmaz. Olsa da o şahsa vicdan olmaz. Ay dadı büyük, da yaman. Sen benim köksünde çarpan yüreksen, ben senin köksünde küçük bir zerre. Mənə qanadıran oldu diləksən. Adına özünə vətən deyirəm, çölünə düzünə vətən deyirəm. Ağlıma gəlmir. Oxumdan sonra güldüyüm. Nəsə heç ağlıma gəlmir. Evə güvəri söndüyüm. Nəsə heç ağlıma gəlmir. Göz yaşımı qurutduğum. Dərdini tez ovutduğum. Xiyabanı unutduğum. Nəsə heç ağlıma gəlmir. Yoxluğuna yanmadığım, həsrətdən pay almadığım, Məhəmmədi almadığım, nəsə heç ağlıma gəlmir. Xatirələrdən soyduğum, izlərində yorulduğum, məzarında tək qoyduğum, nəsə heç ağlıma gəlmir. Əcəl yolumu kəsdiyi, başımın üstə əsdiyi,
Elmas Hacıyevin xatirəsinə əsr olunur. Ağladım. Yolumu qəbirindən saldım. Baxıb sənə donub qaldım. Torpaqdan bir ovuc aldım. Sıxıb ovucuma ağladım. Qış ətri var fəsillərdə, həm aylarda, həm illərdə. İlmaz olan şəkillərdə, baxıb oğluma ağladım. Eşitdim şehit adını, göylər duydu fəryadımı. Sənsizliyim mən dadını, dadıb canıma ağladım. Dərinləşir yaram az-az, təsəlli rəsmin deyil biraz. Biz ayrılandan ayılmaz, inan hər anına ağladım. Yoxluğum yuxudur bəlkə, həmin ev, həmin o döncə. Toplaşıbdır hamı evə, zamanı gözləyirik. Yuxu gözdən qaçıb gedib, qəlbi yara açıb gedib, ruhu göyə uçub gedib, zamanı gözləyirik. Qayıdacaq bilirəm ki, o gedəndən gülürəm ki, gəlməsə də deyirəm ki, zamanı gözləyirik. Anasıyam, neynəyim mən? Baş-başayıq, ürəyim mən. Bağıraraq söyləyim mən, zamanı gözləyirik. Biz batmışıq daha qəmə, baş daşıdır sirdaş mənə. Baxıb yoluna biz yenə, zamanı gözləyirik, zamanı gözləyirik. Ağgözə oğlunun xatirəsinə, qəbrin çəkir özünə məni. Bu yol zülmətə dönüb, qorxuların dəhşətə dönüb, yoxluğun da həsrətə dönüb. Qoyub həsrət üzünə məni, qəbrin çəkir özünə məni. Dönüb evim dərd evinə, şaxta gedib sərd evinə, ölüm gəldi mərd evinə. Çəkib saldı iznə məni, qəbrin çəkir özünə məni. Ayrıldı yolumuz səğavət, qara yazıldı talih qismət. Gələcəyəm yanına mən əlbət, gözlə gecimə tezinə məni, qəbrin çəkir özünə məni. Səxavət, qarşıma çıxırsan, yanından cənnət aparırsan, sən anasız tez darıxırsan. Həsrət qoyma sözünə məni, qəbrin çəkir özünə məni. Şəhid kapitan Abbas Quluzadə Əvinin xatirəsinə ittiham olunur. Döyüş oldu girməliyəm, canımı mən verməliyəm. Biz vətənə ana dedik, bayrağımıza and istik. Düşmən kimdir? Torpaq alır, onlar yenilib məhv olur. Döyüşlərdə əvi tək otaq, qara düşərmi Qarabağ? Əmir verib kapitan Əli, düşmən üstə sizləri. Sancın bayrağı poslara, köməyə gəlin dostlara. Almalı qisas hər an, onda təmizlənər vicdan. Oldu bizim qüdrətimiz, vətən torpaq qeyrətimiz. Qulağımızda azan səsi, şəhidlərdir duyan səsi. Ağrıb torpaqları bir-bir, düşmən qabağında əsir. Biz şəhid olsaq da millət, bitdi Qarabağa həsrət. 44 günə zəfər çaldıq, xalqımızdan bir güc aldıq. Şəhid Əliyevsan bir sənin evinə dönüb, öz evinə yadlaşmışsan sən, qəbir sənin evinə dönüb. Yoxsa daha alışmışsan sən, qəbir sənin evinə dönüb. Döyüşlərdə getdin irəli, məğlub edərək sən əcəli. Gəlmirsənsə sən an deməli,
Qəbir sənin evinə dönüb. Əvisəfi oğlun, Sumay qızın, illər ötürdü sənsiz uzun. Ay oğul, budur sənin yazın. Qəbrin sənin evinə dönüb. Dön evinə üzümü güldür, sağ olduğunu mənə bildir. Şəhid sən anam, neçə ildir, qəbir sənin evinə dönüb. Oğuz oğlunun xatirəsinə son mənzilə apardım. Şəhid olub hər yanı, son mənzilə apardın. Tabutsuz ananı son mənzilə apardın. Gəldi Tanrıdan ərzə, düşdü hamı bir izə. Arzumu ay Mirzə, son mənzilə apardın. Çox uzatdın aranı, qopartdın sən qaramı. Saçındakı qaranı son mənzilə apardın. Kəsdin bizə salamı, gedib yıxdın qalamı. Mirzə adlı qalamı son mənzilə apardın. Kimə deyim dərdimi, dərdim axı birdimi, söküb alıb rəllimi son mənzilə apardın. Doğru Recep yolcu oğlunun xatirəsinə. Sən şəhid oldun, sən axı şəhid olursan. Sən susmusan, dinləmisən. Həsrətliyəm, bilməmisən. Mən bilirəm, ölməmisən. Sən axı şəhid olmursan. Edə bilmədiyim toyduyun. Dostların evlənib bugün. Üzülmərəm vətən üçün. Sən axı şəhid olmursan. Ruhum deyil çox uzaqda. Rəzəvadım dil dodaqda. Xocavənddə, Qarabağda. Sən axı şəhid olmursan. Rəzəbim məni tək qoymaz, anasından heç doymaz. Bu xalq səni unutmaz. Sən axı şəhid olmursan. Şəhid Vəliyev anar Həmzoğlunun xatirəsinə. Kəfənə büküb babamı, qaranlıq məzara qoydum. Sən gələcən deyə anar, paltarını kənara qoydum. Gəlib geyinəcən yenə, evin həsrət qalıb sənə. Anar demək üçün sənə, sözlərimə ara qoydum. Dərdim dayanıb qəsdimə, yadlar alışıb üstümə. Yaralarımın üstünə sağalmayan yara qoydum. Mən itirmişəm bincimi, verdiyim dərd birincimi. Səndən sonra sevincimi heç bilmirəm, para qoydum. Anan yolunu gözləyir. Sən gedəndən sonra bil, anan yolunu gözləyir. Baxıb qapıya qəfil, anan yolunu gözləyir. Ürəyini dağlayıb, sənə ümid bağlayıb, rəsmini qucaqlayıb, anan yolunu gözləyir. Deyir babam dönəcək, olacaq arzum gələcək. Gözü yollarda bir tək, anam yolunu gözləyir. Darıxmışıq biz qayıt, verib mənə söz qayıt. Nə olar əli, tez qayıt, anam yolunu gözləyir. Sən gəl ki, gözləməsin, qulaq səs dinləməsin. Məvəşvər qoy deməsin, anam yolunu gözləyir. Şəhid olur. Gedib yarıda qoydu arzularını. Məhəmməd döyüşərək şəhid oldu. Bağladı vətənə duyğularını. Məhəmməd döyüşərək şəhid oldu. Döyüşlərdən yaralanıb çıxmadı. Bağlayıb yarasını sıxmadı. O dönüb arxaya belə baxmadı.
Məhəmməd döyüşərək şəhid oldu. Dostlar şəhid oldu qucağında. Partladı mərmilər düz qabağında. Tanrının azan səsi qulağında. Məhəmməd döyüşərək şəhid oldu. Qeyrəti idi şəhidliyə nədən? Bilib şəhadəti evə getmədən. Anasına son sözünü demədən. Məhəmməd döyüşərək şəhid oldu. Buyur. Oldu nefesini yarım. O canına can kurban Azerbaycan. Ezilsen de eğilmeyen bir varımsan. Uçana canım kurban Azerbaycan. Savaşlardan anlatıp çıkan zaman. Tarihe bağışladın yürekte kurban. Her komşuda bir parçası esir kalan. Torpağına canım kurban Azerbaycan. Her oğlum geledi bir yol atın. Her dost ele hoş niyetin ışık satın. Her millete, her mezhebe üstü atın. Kucağına canım kurban Azerbaycan. Nece gizli servet yatır kucağında. Nece ülke da parır ocağında. Azadlığın al remzi var bayrağında. Bayrağına canım kurban Azerbaycan. Başım üstə məğrur dalğalanan, bayrağına canım qurban Azərbaycan. Ruhuma can, cismim üçün vətən olan, torpağına canım qurban Azərbaycan. Torpağına canım qurban Azərbaycan. Başım üstə məğrur dalğalanan, bayrağına canım qurban Azerbaycan. Ruhuma can, cismin üçün vətən olan, torpağına canım qurban Azerbaycan. Ruhuma can, cismin üçün vətən olan, torpağına canım qurban Azerbaycan. Ey ana, vətənim, ey dağlar, Qarabağ, Azerbaycan. Var olmadı qismətim. Unutmayın bu millətin. Elvin kimi şəhidi var. Öz amalına qovuşan, kəlməti vətən danışan, döyüşlərdə mərd vuruşan. Elvin kimi şəhidim var. Torpağa canını verən, kürəyini yanını verən, son damla qanını verən. Elvin kimi şəhidim var. Fəxr eləyir sən və cahan. Başımız diş bizim hər an. Qoy bilsin Azərbaycan. Elvin kimi şəhidi var. Elvin kimi şəhidi var. Ruhun əziz xatirəsinə. Təsir etməz bizə düşmən gülləsi. Canımızı siper edərik döyüşdə. Əl çatandır bizə uca zirvəsi. Yarıb dağı səncər edərik döyüşdə. Biz vurmarıq Əliyavın dinsləri. Unutmadı Xocalı günləri. Lazım olsa o sıravi gəncləri. Hazırlayıb əskər edərik döyüşdə. Əmri var mayor Ruslan Cəfərovun. Harda erməni görsəniz siz vurun. Qarabağda qan tökün, can qoyun. Bu əmri müxtəsər edərik döyüşdə.
Biz almışıq şəhidlərin özünü. Qeyd elədik böyük səfər gününü. Azərbaycan Elçinin ordusunun şeirindən gücünü də çəksin bayram oranı. edib səfər edək döyüşdə. Bayram edib səfər edək döyüşdə. Həsən oğlunun xatirəsinə. Sevinç bitdi, qəm yaranır. Verir ağrı ürəyə dək. Şəhid tağının yoxluğu yarır bağı ürəyə dək. Evimiz səssiz görünür. Danışıb gülən yoxdur ki, sənin evə dönməyini həvə də bilən yoxdur ki. Mən bilirəm, gəvəzəksən. Bacın axı tənha qalıb. Sənsiz başımın üstünə həsrət alıb, buğud alıb. Mən bilirəm, gəvəzəksən. Döyüşlərdən igid kimi. Bu xalq səni çiynində aparacaq şəhid kimi. Caman oğlum. Şəhid Elman Babaxanoğlunun xatirəsinə əsr edilir. Adını eşidər, eşitməz sənin. Xatirən yığılıb olur kəfənim. Qoymazdım ki, düşsün qara vətənim. Mənim şəhid oğlum, qəhrəman oğlum. Elmanı tanıdı şəhid tək cahan. Sancıb bayrağı deli dalğalan. Unudarmı sizləri Azərbaycan? Mənim şəhid oğlum, qəhrəman oğlum. Eylədi döyüşdə düşmənə üsyan. Gələcəm yanına, səbr elə, dayan. Mənim şəhid oğlum, qəhrəman oğlum. Əqrəblər yürüşür, zaman dayanır. Bir saat həsrətdən nələr yaranır. Məzarına hər gün anam uzanır. Deyir şəhid oğlum, qəhrəman oğlum. Müəllif Elmar Sahib. Azəroğlunun xatirəsinə. Ruhum qalxır səmalara. Üç rəngli bayrağımız var. Ruhum qalxır səmalara. Tarix yazan adımız var. Ruhum qalxır səmalara. Döyüşlərə şəhid yazıb. Tarixlərə ikid yazıb. Torpaq üstə şəhid yazıb. Ruhum qalxır səmalara. Bu dünyadan qırılaraq, bayrağına sarılaraq. Şahin bizdən ayrılaraq. Ruhu qalxır səmalara. Zənnətdirmi bu döncə, düşür üzərimə kölgə. Gecələr ruhumla bircə, ruhum qalxır səmalara. Ruhum qalxır səmalara. Oğlunun xatirəsinə ithaf olunur. İçimdə yar var, üzdə həsrətim. Qopardıb qanadır yaram hər gün. Allaha etdim oğul üsyanı. Asır Əzrail aramı hər gün. Yüzünə doymadım gül balamın mən. Qəbrində tökürəm bir dil balamın mən. Tutduqca yasını bir balamın mən. Gəlir həsrətimin davamı hər gün. Deyib idim gələcək, damıb qəlbimə. Deyib ki, ay ana, məndən incimə. Oğlun şəhid olub, heç kimə demə. Yuxuda görürəm babamı hər gün. Ay oğul, dərdimi bilməməyinlə, qəbrə uzanıb dinməməyinlə, cənnətdən evinə gəlməməyinlə, bilmirsən, üzürsən ananı hər gün. Bilmirsən, üzürsən ananı hər gün. Seyidzadənin xatirəsinə anasının evindən apar gedim. Gəl ruhum sənə tapınır, qoluşum deyə sırpınır. Canım çıxır, göz qırpınır, bu dünyadan qopar gedim.
Səs də vermirsən səsimə. Kədər yük salıb qəlbimə. Ay Allah, məni elçinə. Al canımı, apar, gedim. Nə qədər olar, oğul dərdi. Ağır boylu həyat şərti. Yaşatmadın, igid mərdi. İcazə ver, olar gedim. Bu Tanrıya üsyan deyil. Oğul dağı asan deyil. Əzrayla fərman deyil. Yaz fərmanı qutar gedim. Haqqa biri salmasam da, tənha qalıb qalmasam da, mən cənnətdə olmasam da, məni elçin tapar gedim. Məni elçin tapar gedim. Gübbə-gübdə dərd yaradır. Yaram deyil, dərd yaradır sənsizliyimə baxanda. Sənsizlik dərd yaradır. Günbə-gün dərd yaradır. Yaram deyil, dərd yaradır. Sənsizliyimə baxanda. Nə dərd idi verdin mənə? Köçməndi canım tezləmə. Can vermək yaxşıdır yenə. Sənsizliyimə baxanda. Gəl evimin bəzəyi gəl. Anasının köməyi gəl. Az-az vurur ürəyim gəl. Sənsizliyimə baxanda. Ruhumuz an görüşər. Anam dünyasını dəyişər. Nahid məni başa düşər. Onsuzluğuma baxanda. Hüseynov Rahib Məmmədoğlunun xatirəsinə. Səni tapşırıb torpağa. Mən kimi ata deyəcəm, yenə qəddiməyəcəm. Bilmirəm, necə gedəcəm. Səni tapşırıb torpağa. İtib daha dadım, duzum. Ömür qısa, həsrət uzun. Dönəcək cebinə qızın. Səni tapşırıb torpağa. Ürəyimi dağlayacam, xatirəni saxlayacam. Bilməzdim ki, ağlayacam. Səni tapşırıb torpağa. Ürəyimi həsrətlidir, qəbrim məni çox incidir. Qızın şəlalə tək gedir. Səni tapşırıb torpağa. Səni tapşırıb torpağa. Oğul dərdimə ellər ağladı. Ürək sızladı, gözlər ağladı. Yerlər ağladı, göylər ağladı. Şamalım şəhid olduğu gün. Sözlər bir dodağa sarıldı. Anası torpağa sarıldı. Üç səcli bayrağa sarıldı. Şamalım şəhid olduğu gün. Getdi gözlərim, ağlar qaldı. Yanaqlarıma leysan doldu. Cavan ömrümdən ömür aldı. Şamalım şəhid olduğu gün. Evimizdən xoşbəxtlik alındı. Üzümüzə kədər saçıldı. Cənnət qapıları açıldı. Şamalım şəhid olduğu gün. Şamalım şəhid olduğu gün. Qardaşxan bir əfsanə. Döyüşlərdən yazıb namə. Oxu məktubu, nişanə. Gələcək atan, qızım mənim. Şəkillərinə baxırsan, niyə qəlbini sıxırsan? Sən atasız artırsan, gələcək atan, qızım mənim. Üzünə sevinç dolacaq, gülüş təbəssüm salacaq. Sənə gəlincik alacaq, gələcək atan, qızım mənim. Öz arzusuna yetmişdir, özü döyüşə getmişdir. Qardaşxanım zəng etmişdir, gələcək atan, qızım mənim. O tək buraxmaz ki məni, sevir qızı kimi səni. Çiyinlərdə şəhid kimi gələcək atan, qızım mənim.
gələcək atam. Azərbaycan, Azərbaycan, canımızdan olan bir can. Qəhrəmanlar diyarısan, onlar yurdu Azərbaycan. Qəhrəmanlar diyarısan, onlar yurdu Azərbaycan. Bu birliklə əzəmətsən, sən sevgisən, məhəbbətsən. Millətlərə qucaq açan, ey mehriban Azərbaycan. Millətlərə qucaq açan, ey mehriban Azərbaycan. Can vermişik canımızdan, qan vermişik qanımızdan. Can vermişik canımızdan, qan vermişik qanımızdan. Bu canımız sənə həram, qurban olsun Azərbaycan. Bu canımız sənə həram, qurban olsun Azərbaycan. Yaşa hər an Azərbaycan, Azərbaycan, Azərbaycan. Yaşa hər an Azərbaycan, Azərbaycan, Azərbaycan. Azərbaycan gözəldir yar, sən də gülürsən dövrdən. Şöhrətinlə, qüdrətinlə, bütün dünya səni duyar. Şöhrətinlə, qüdrətinlə, bütün dünya səni duyar. Bu birliklə əzəmətsən, sən sevgisən, məhəbbətsən. Birliklə əzəmətsən, sən sevgisən, məhəbbətsən. Millətlərə qucaq açan, ey mehriban Azərbaycan. Millətlərə qucaq açan, ey mehriban Azərbaycan. Can vermişik canımızdan, qan vermişik qanımızdan.
torpağına can demişəm, suyun alardan demişəm, suyun alardan demişəm, canıma qurban demişəm, canıma qurban demişəm, ay gözüm canım, hey Azərbaycanım, ay gözüm canım, Azərbaycanım, can Azərbaycan, can Azərbaycan. Qarabağımda şux bülbülüm var, Qarabağımda şux bülbülüm var, baldan da şirin, tatlı dilin var, baldan da şirin, tatlı dilin var, Türkistan kimi böyük elin var, Türkistan kimi böyük elin var, ay gözüm canım, Azərbaycanım, ay gözüm canım, Azərbaycanım, can Azərbaycan, can Azərbaycan. Buğaların şerbet tatlıdır, buğaların şerbet tatlıdır, arzularımız hele daldadır, arzularımız hele daldadır. Təbrizin gözü yoldadır, Təbrizin gözü yoldadır, ay gözüm canım, hey Azərbaycanım, ay gözüm canım, Azərbaycanım, can Azərbaycan, can Azərbaycan, can Azərbaycan, can Azərbaycan. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də can sağlığı versin. Şəhid anaları, siz bizim üçün çox dəyərlisiniz. Sizin əllərinizdən öpürük. Çox sağ olun. Bu küçə bizlərə yad olub necə ağ libasda gördüm gecə elman yuxuma gəlmişdir. O yuxuma qonaq idi, Tanrıdan bir sınaq idi, biraz mənə uzaq idi, elman yuxuma gəlmişdi. Dedi ana üzülməsən gələrəm yuxuna hərdən. Çox darıxmayıb deyə mən elman yuxuma gəlmişdir. Ağlamışam, həndinmişəm, dərdi şəkilinlə bölmüşəm. Səhər ayılıb bilmişəm, elman yuxuma gəlmişdir. Gəlmədi bir kəs köməyə, tutub əlimdən öpməyə, elman yuxuma gəlmişdir. Zeyildi, üz qırışdı, beləyildi. Gecə qapımız döyüldü, elə bildim niyaz gəlib. Qəlbimə ümid yetirdin, ağlar gözümü kilitdim. Ona dediyini eşitdim, elə bildim niyaz gəlib. Yuxuma girdi niyazım, mənə dedi budur yazım. Dumdum ki otağın açım, elə bildim niyaz gəlib. Otağı boş, yeri yığılı, evdəkilər qəlbi dağlı, libası ağ, üzü bağlı, elə bildim niyaz gəlib. Məni dərddən qurtarmağa, ana deyib yalvarmağa, öz yanına aparmağa, elə bildim niyaz gəlib. Tehran oğlunun xatirəsi.
xatirəsinə. Əgər evə qayıtmasan. Çoxu bilməz döyüş nədir? Son vidalar, görüş nədir? Anama deyin, döyüşdədir. Əgər evə qayıtmasan. Teymur üçün az ağlasın. Hərdən qəbrimi yoxlasın. Məndən xatirə saxlasın. Əgər evə qayıtmasan. Teymur şəhiddir söyləsin, biraz qəlbini dinləsin. Oğlu ilə fəxr edəsin. Əgər evə qayıtmasan. Sizə vida eyləmişəm, dildə dua eyləmişəm. Bilin, fəda eyləmişəm. Canımı mən qayıtmasam. Xatirəsinə məzarında yatıram mən. Qəlbim həyatdan qırılıb, ruhum bədəndən ayrılıb, sinə daşına sarılıb, məzarında yatıram mən. Qəlb bezib, usanıb sanki, taleyə inanıb sanki, yerinə uzanıb sanki, məzarında yatıram mən. Dərd qubardır hər bir anım, yaralarla dolur canım. Səhərədək mən aslanım, məzarında yatıram mən. Baş qoyuram torpağına, yaşlar axır yanağına. Quza qaçıb qonağına, məzarında yatıram mən. Məzarında yatıram. Hacı Babaoğlunun xatirəsinə həsr olunur. Qəhrəmanım atamdır. Hamı kimi mənim də qəhrəmanım atamdır. Şəhid kimi içində qəhrəmanım atamdır. Saçlarımı darayan, qızım deyib oxşayan, mehbarəni qoruyan qəhrəmanım atamdır. Küssüm könlümü alan, nuru üzümə dolan, yuxuma qonaq olan qəhrəmanım atamdır. Tək qoyduğun gedib məni, yığıb çiyninə qəmi, bir ömür şəhid kimi qəhrəmanım atamdır. Qəhrəmanım atamdır. Qardaşım gəlir. Oğlum, eşidirsən məni? Cənnətə qardaşım gəlir. Əsviciddir sənin kimi, cənnətə qardaşım gəlir. Düşmən gülləsi dəyib, əcəl qamətinə yiyib, bayrağını kəfən geyib, cənnətə qardaşım gəlir. Mas qarşılaz adı, cənnətə tanışdır adı, üzüb qohumları yadı, cənnətə qardaşım gəlir. Taleyimiz qara oldu, ürəyimiz yara oldu. Gör yolumuz hara oldu, cənnətə qardaşım gəlir. Mayısın, canım oğlum, şöhrətim həm şanım oğlum. Boş qalıbdır yanın oğlum, cənnətə qardaşım gəlir. Şəhid Cabbarov İlham Yusifoğlunun xatirəsinə ithaf olunur. Dərdim yaddaşımı pozub, yuxumu da pisə yozub. Mənə vaxtsız məzar qazıb, məzarı olmayan qalan. İllər ötdü, zaman getdi, bir gülləyə qurban getdi. İlhamım da cavan getdi, nur üzü solmayan qalan. Həsrətin ağır çəkilməz, dərdim kəfənə bükülməz. Bir ad qoydun sən, yenilməz, adına doymayan qalan. Baxmadı heç yarasına,
Girdi şehit sırasına. Yaşadıkça anasına bicanə qalmayan qalan. Bicanə qalmayan qalan. Müəllif Elmar Salih. Sessiz ve şiir xatirələr. Həsrət adlı bəhanələr. Gör nələr itirdin, nələr. Sessiz gedişinlə adil. Bu dünyadan ne tez doydun. Sanki əzəlini qovdun. Anamı həsrətli qoydun. Sessiz gedişinlə adil. Ürəyim çox yaralı. Sağaldıqca yaralanıb. Ah xatın bil, qaralıb. Sessiz gedişinlə adil. Düşmənlərə qəbir qazdın. Həmlələrini sən pozdun. Şəhid olub tarix yazdın. Sessiz gedişinlə adil. Gözlərindən yaş süzüldü. Dərdlər sinəmə düzüldü. Qazaqlarımız üzüldü. Sənin gedişinlə adil. Müəllif Elmar Salih. Xatirəsinə, xatirəmlə yaşayıram. Doğu batağı xatirəm. Xatirənlə yaşayıram. Məni ölümə yetirən xatirənlə yaşayıram. Həsrətim edir toy düğün. Vağzalı çalır sənin üçün. Kamranım, axı hər gün. Anan xatirənlə yaşayıram. Doğru ev adamla bəzən. Yalnız sən yoxsan, evdəsən. Keçib gizli otağa mən. Xatirənlə yaşayıram. Yetmir xoşbəxtliyin mənə. Həsrət qoxuyuram yenə. Gəlmişəm ki, deyən sənə. Xatirənlə yaşayıram. Xatirənlə yaşayıram. Qoğunun xatirəsinə. Sən şəhid olduğunu biləndə mən. Şəhid xəbərin gəldi evə qəfil. Qəsd etdi canına vaxtsız Əzrail. Əbədi söndü ocağım, elə bil. Sən şəhid olduğunu biləndə mən. Avaza körpələr atasız qaldı. Yoldaşım mehriban yarsız qaldı. Ürəyim küstü, məndən yalnız qaldı. Sən şəhid olduğunu biləndə mən. Rəsimlərinə baxıb ağladım sənsiz. Sevinç qapısını bağladım sənsiz. Ürəyimi üzüb dağladım sənsiz. Sən şəhid olduğunu biləndə mən. Hürüdin, yaşadır adını millət. Dərdim dəhşət saçır, dəhşət. Ömürlük qonağım oldu, bil, həsrət. Sən şəhid olduğunu biləndə mən. Sən şəhid olduğunu biləndə mən. Sənsiz evin çox soyuqdur. Dərdlə dərdin yalnız olur. Sənsiz evin çox soyuqdur. Can alıb ömrə kədər. Ayırdı bizi tez qədər. Demirsən üşüyər həcər. Sənsiz evin çox soyuqdur. Ölüm qovuşdurar məni. Həsrətindəyəm mən yəni. Buz olmuşam qəbrin kimi. Sənsiz evin çox soyuqdur. Uşaqların verir sual. Sur dilim ovuram lav. Gəl isid evini camal. Sənsiz evin çox soyuqdur.
Qoşulmur səsin səsimə. Qoy isinim nəfəsinə. Həzərin çətin isinə. Sənsiz evin çox soyuqdur. Şəhid Əliyev Füzuli Vahidovunun xatirəsinə. Sənsiz gecələrin dərdi. Mən sənsiz darıxıram bil. Gəl göz yaşlarımı da sil. Ömürdən iv alır qəfil. Sənsiz gecələrin dərdi. Məni rahat buraxmır ki. Dərd sağalmır qəlbimdəki. Həsrətdən dolub sanki. Sənsiz gecələrin dərdi. Füzuli mənlə tək olur. Ondan sənsiz kövrək olur. Necə söyləyim, yük olur. Sənsiz gecələrin dərdi. Önümdəki başdaşımdır. Dərd ortağım yoldaşımdır. Otağımda sirdaşımdır. Sənsiz gecələrin dərdi. Onun xatirəsinə. Anan çıxmır, sən gedəli. Nə təqdirə, nə məclisə. Yalnız qəbrimlə dərdləşir. Səs ver deyir, dur səsimə. Mənim şəhid Muhammedim, dön evinə, qayna qarış. Şəhidim deyib ağlayan, anan üzülməsin, çalış. Xatirəni qucaqlayıb, İstən səssiz sızıldayır. Sənin hərbi paltarını basıb bağrına saxlayır. Həsrəti zülmət gətirir, işıqlanan gündüzünə. Hər gün qaranlıq yaşayır, vurmur əsla gün üzünə. Onun xatirəsinə həsr olunmuş şeir. Bu şeiri əvvəllər başqa cür yapmışdım, dəyişmiş. Neçə ildir mən evimdə, şəhid yolu gözləyirəm. Səni sağ bilib qəlbimdə, şəhid yolu gözləyirəm. Xatirələrini saxlayıb, içimi üzüb, dağlayıb, qara günə şal bağlayıb, şəhid yolu gözləyirəm. Gün sayıram mən birə-bir, yoxluğundur qalan təsvir. Yarı canımla məzahir, şəhid yolu gözləyirəm. De gələcəkmi, xəbər ver, xəstə cana az kədər ver. Tanrı məgər sənə demir, şəhid yolu gözləyirəm. Şəhidliyin açıb yara, söylə getsin yarın hara. Deyirəm soruşanlara, şəhid yolu gözləyirəm. Şəhid Hakan Xanov Əkbər Beyləroğlu'nun xatirəsinə həsr olunmuş. Əkbərimdən xəbər ver. Qapı döyüldü, süb çağı. Açdım ki Allah bana. Əlimdə məktub, dualar. Əkbərimdən xəbərimi var. Əsgər libaslı bir oğlan. Dedi anacan bir dayan. Bəli, oğlundan xəbər var. Hər şey məncə yaxşı olar. Məktubunu verib getdi. O an sanki gözdən etdi. Əlim əsdi həyəcandan. Məktubu mən oxumağam. Yenə ağlım onda qalır. Məktubda belə yazıldı. Artıq döyüşə hazıram. Salamlanacam, mələklər. Oxu məktubu, eylə nəzər. Mən səni lap çox sevirəm. Üzüləcəksən, tez bilirəm. Mən artıq döyüşlərdəyəm. Əldə silah, səngərdəyəm. İşte birdən şəhid olsam, tarixlərdə gecib qalsam. Ağlamısan, üzülməsən, demən oğlumla fəxr edirəm. Əkbər şəhiddir söyləyin. Bu qədər ana, hələlik, mən gedirəm bir dəfəlik. Dizlərim düşdü
rəfaqətdən mən də pay aldım, həsrətdən. Deyəcəm. Əzimin qarası, qəlbimdə oğul yarası, sağalmayacaq unsuz, həsrətimin yolu sonsuz, çox acı oldu bu xəbər, bayrağa sarıldı Əkbər. Ötən deyil, oğul dərdi bitən deyil. Bu da bir məktub igiddən, xatirə qaldı şəhiddən. Acılarıma, yara açma, sən gəl ağrılarıma, bu zamansız ağaran saçlarıma, əl uzadıb sığal çək, dön mənə. Şəhid Leyqnan Əmilov Elvin Nəsətroğlu xatirəsindən. Hardasın Elvinim, eşit səsimi, dağladı həsrətim, yaman izimi. Torpağına tökürəm mən sirrimi. Danışdan sıxılır, ürəkdən mənə. Yalnızlıq baş çəkir anana hər gün. Bilmirsən yaşayır bir nəfər üzgün. Yemək pişirmişəm mən sənin üçün. Gəl yeməyi bircə yeş, dön mənə. Bircə oxuduğu nağlı qalıbdır. Getmirsən qapısı bağlı qalıbdır. Səndədir açar, aç yürək, dön mənə. Xatirəsinə yad olmuşam qəbrinə mən. Qoy üzümə biraz gül. Əlimdə soğub qərənfil. Yaşlı ötür liseyim. Yad olmuşam qəbrinə mən. İndi deyə ayıqıram. Yox oğlan qırılıram. Tək ruhuma sarılıram. Yad olmuşam qəbrinə mən. Aldı səni zalım həyat. Səninlə eylədiyim vəfat. Məndən incimə, ay barat. Yad olmuşam qəbrinə mən. Baxma hərdən güllüyümə, dəhllərinə, dözlüyünə. İnanmıram övdüyünə. Yad olmuşam qəbrinə mən. Yad olmuşam qəbrinə mən. Xatirəsindən sorulmuş şeir. Dərdimi dilə yığmadım. Nə aya, nə ilə yığmadım. Yerini belə yığmadım. Dedim qələmlər gələcək. Göyü üzündən bulud dağıldı. Nə gerçək, nə nağıldır. Eşidib hamı yığıldı. Dedim qələmlər gələcək. Paltarlarını seçdim. Mən özümə kəfən biçdim. Gedib otağına keçdim. Dedim qələmlər gələcək. Məndən zamansız doymaz o. Evimizdən soyumaz o. Anısını tənha qoymaz o. Dedim qələmlər gələcək. Sən şəhid oldun vətən üçün. Artdı həsrətim günbəgün. Bil, anam yaşayır üzgün. Üzünə həsrət, ay sıpan. Gəlirəm qəbrinə səssiz. Sən getdin, oldum kimsəsiz. Nə danışmağı, mən sənsiz. Sözünə həsrət, ay sıpan. Hər güləşdə kədər əkir, ruhunu yoxluğun əzir. Yollarda gözüm yol çəkir. İzinə həsrət, ay sıpan. Boş qaldı inan otağın. İtdi hər şeyə marağım. Əvvəli sönmüş ocağım. Gözünə həsrət, ay sıpan. Ay Müslümoğlunun xatirəsinə həsr olunur. Vaxtsız köstüm, vaxtsız oqdar. Tez götürdüm kədərdən pay. Qalan ömrümü sən say, mən də gəlirəm yanına. Yerlə bacına biraz. Qıldım cənazənə namaz. Döz, səbir elə, az qalıb, az. Mən də gəlirəm yanına. Yoxdur burada bir sirdaşım. Ağır düşüb yola daşım. Qarşıla məni, qardaşım. Mən də gəlirəm yanına. Şən günləri bitirib
gətirib, ruhu əcələ getirib, xatirələri götürüb, mən də gəlirəm yanına. Şəhid Heydərov Əli Vaqif oğlu xatirəsinə məsələn ağlayıram, məzarında əlidir, ürəyimi ağlayıram, torpağına göz yaşlarım, yağış kimi yağır, axır, üzülməyin deyə o an baş daşından mənə baxır. Deyir ana, ölməmişəm, ruhum sağdır, bil yaşayır, anan sənsiz hər gününü uzadıb bir il yaşayır. Evdə xatirəndir indi, darıxmağımı götürən, paltarının qoxusudur məni həsrətə yetirən. Yer elə gəlim yanına, anan darıxıb ayalı, fələk vuran həsrət dağı, anamı sıxıb ayalı. Əlvida var görüşlərdə, belə üzgün dönüşlərdə, o gün həmin döyüşlərdə, qardaşım da şəhid oldu. Bizimlə deyib gülmədən, nəmli gözümü silmədən, anama sağ ol demədən, qardaşım da şəhid oldu. Sakir cəsur bir qəhrəman, vətəni üçün verdi can. Qarabağ deyib həmin an, qardaşım da şəhid oldu. Deyik üzüm kimdi ki, dərdi yadlar bildi ki, bazına xəbər gəldi ki, qardaşım da şəhid oldu. Qardaşım da şəhid oldu. Oğluma suratmış. Boş qalıb evi, otağım, itib həyata marağım, anardır bu gün qonağım, oğluma suratmışam. Tüm arzu diləklərdən çay dəmlədim, çiçəklərdən, o istəyən yeməklərdən, oğluma suratmışam. Gəlib başıma tac olar, dərdlərimə əlac olar, baxmada birdən ac olar, oğluma suratmışam. Cənnət neymətlərlə doludur, şəhidlik haqqın yoludur, əlimdən gələn tək budur, oğluma suratmışam. Ruhum məni göydən görür, sanki mənə sağam deyir, evdəkilər hamı bilir. Oğluma suratmışam, oğluma suratmışam. Nasıl olmuş şeir? Sənsizlik tez çəkir məni dərinə, uzanıb dərdlərim sənin yerinə. Hava tiskinli gəlmişəm qəbrinə, yağış yağır, birdən qəbrin islanar. Yazıb dərdi sətir-sətir gətirdim, xatirəni sənə xatir gətirdim, əlimdə ay fuad çətir gətirdim. Yağış yağır, birdən qəbrin islanar. Canımı tapşırıb göyə uçuram, şəhidimin üzünə işıq saçıram. Yağış yağdı, xiyabana basıram, deyirəm ki, birdən qəbrin islanar. Deyirəm ki, birdən qəbrin islanar. Oğlunun məsləhəti. Qaldı yarımçıq arzular, sətir-sətir o məktublar, dedim bəlkə doğru olar, qapını açıq saxladım. Getdim qapıya sevincək, yuxularımı olur gerçək, dedilər doğru gələcək, qapını açıq saxladım. Yollarını mən izləyib, ayaq səsini dinləyib, səhərə qədər gözləyib, qapını açıq saxladım. Dərd qəlbimi incidəndən, ruh bədəni tərk edəndən, döyüşə tuğrul gedəndən, qapını açıq saxladım. Solun xatirəsinə nəsə olmuş şiir. Tellərimə toxunur həsrət ən inci, içimdə ağrı yaradır gizlici.
sakin, səssizcə gəlib məzarına qayıdıram. Fəxr edirik, bizlər atarın var. Qəhrəman qalacaqsan yadımda. Nəvələrimlə və övladlarımla gəlib məzarına qayıdıram mən. Bizlər, ata adınla, qəhrəmanım qalacaqsan yadımda. Nəvələrinlə və övladlarımla gəlib məzarına qayıdıram mən. Büyür belə, atamın boşluğu durmayıb hələ. Tapşırıb səni qərənfilə, gülə. Gəlib məzarına qayıdıram mən. Gəlib məzarına qayıdıram mən. Xoşbəxt yaşayırdıq səninlə. Əcəl gəlib qoymadı ki, üzü dönmüş qara torpaq Hüseynimdən doymadı ki. Övladların atasızdır. Bir şəklinlə danışırlar, illərdir ki, yoxluğuna xatirə tək qarışırlar. Atanız itkin şəhiddir. Başınızı dik tutun siz, atanızın mərdliyini həmişə yada saldıq biz. Ey qəhrəman övladları, sizləri bizə əmanətsiz. Nə etsək də yenə olmur son ayrılıqlar həsrətsiz. Çıxışı sizin xoşunuza gəldi. Elə gəldisə bir almışlayalım. Təşəkkürlər. Bu son tədbir idi.
İnşallah biz nə vaxt görüşəcəyik, kitab çıxanda bir də. İnşallah kitab çıxanda. Yaza bilmədiyim şeyləri var, təbii ki bilirəm. Onlar da mənə şəxsən yazsınlar, hər birini yazacaq təbii ki. Düzəlmiş olan şeylər var. İlkin şəhid, Teymurun şehrinin yenidən işləmək lazımdır. Bəzi şeylər var ki, onları düzəlş edirəm. Bir də hər kəs öz evladının ya qardaşının tərcümə halına. Yəni tərcümə halı Wikipediyadır, orada doğum tarifi, hansı məktəbdə oxuyub, yəni bir şehir olacaq, Wikipedia, bir də şəkil olacaq. İndi analar öz evladlarının şəklini, yəni birgə varsa, onu da göndərə bilərlər. Yəni sizdə düşsünlər, yəni amma əslində bir şəhidin şəklini alıram, amma ikinizin birgə şəkilləriniz varsa, evladlarınızla, onları göndərərsiniz, elə bir şəkil salaram, həm şehiri, həm Wikipediası, həm də ki, tərcümeyi halı, özü də yada bilərsiniz, harada doğulub, haradan adam olub, onları da özünü qeyd edə bilərsiniz. Tez bir zamanda mən 15-dən başlayacağım inşallah ki, Wikipediyaları. Bəzilərində var, tam olaraq tamamlamayıb, bundan tamamlayıb. Onları da mən tamamlamalıyam. Bizim yalnız 19 gün vaxtımız var, 19 gün arasında kitab tutmalıdır. Təşəkkür edirəm. Və bizim burada bir balaca dostumuz var, bu şehir demək istəyir. Gəl. Biz şəhid tədbirlərində iştirak edir, şehir səsləndirəcək çıxışı var. Buyur. Əvvəla hamınızı salamlayıram. Rəsul qardaşımızın da adına təbrik edirəm. Buradakı bütün şəhidlərin da əzindən öpürəm. Ruhi ildırımda şirk şəkərdədir. Qarabağdan əsən küləklərdədir. Həsrətli, ümidli ürəklərdədir. Çox matəm saxlama şəhid anası. İndi Əli Abbas Quzadiyə həsr olmuş şeir. Kiçik yaşlarından hərbiçi olmaq Əlinin ən böyük arzusuydu. Xalqar xəsxırıb qeydinə qalmaq onun qeyrətindən süzüb gəlirdi. Kapitan Əlinin yoxdur qorxusu. Döyüşdə öndə igidlər kimi ərdişə çəkilmişdi onun yuxusu. Ona güc verirdi qələbə əzmi. Şəhadət şərbətin içən şəhidim. Anam təksirmişdir doğma vətəni. Qarabağ bizimdir, deyənicidir. Xalqı da heç zaman unutmaz səni. Uşaqlar dəvət edirəm. Rəsul gəl.
Eşidirsən pıçıldayır yıkılan duran. Dünya sənin, dünya mənim, dünya heç kimin. Ay, dünya sənin, dünya mənim, dünya heç kimin. Bu get-gəllər bazarına dəvədi dünya. Bu ömürgün naxışına həvədi dünya. Əbədiyə qəhqəh çəkər əbədi dünya. Dünya sənin, dünya mənim, dünya heç kimin. Ah, dünya sənin, dünya mənim, dünya heç kimin. Dünya sənin, dünya mənim, dünya heç kimin. Ah, dünya sənin, dünya mənim, dünya heç kimin. Şehzadenin anası Manar xanımın Rəsula hədiyyəsi. Mən qonaqlarımızı təbrik edirəm, xoş gəlmisiniz deyirəm. Bu balaca rəssamımızı da ad gününə təbrik edirəm. Rəsul səsin ucalardan gəlsin. Elmarın da əziyyətini heç vaxt yerdə qoymayasın oğlum. Sənə uğurlar, öpürəm səni. Teşekkür ederim. Diqqətiniz burada olsun. Bizim gənc şair yazarımız, mənim sinif yoldaşım, yəni bu yaxınlarda olan 32 ildən sonra nəşi tapılıb gəldi. Abdullayev Cəlal xan Kişioğlu, Qaradağ rayonu Qobustan qəsəbəsində dəfn olundu. Elə bu yaxınlarda biz onun evlərini də ziyarət etdik, qəbrini də ziyarət etdik. Elmar məndən xahiş elədim ki, ona da bir şeir yazsın, sağ olsun, əllərinə sağlıq. Bir şeir yazdı. İndi istərəm ki, o şeiri bir şeiri səsləndirsin Elman müəllim, yəni bizlər də qulaq asıb, video çarx kimi. Şəhid oldu torpaq üçün, ürəyimiz qan ağlayır, cəlal kimi qoçaq üçün. Tarixlərdə adın qalıb, silinməzdir şəhid adam. Səndən xatirə igidir, kaş qalardı bir övladım. Yaşadardı o adını, böyüdükcə atam deyib. Neçə ildir yoxluğuna, göz ağlayıb, qəlb göynəyib. Ad boyumusan Qarabağda, millət adını unutmur. Sənin cəlal sevənlərin göz yaşlarını qurutmur. Əldə silah döyüşlərdə şəhid oldu torpaq üçün. Ürəyimiz qan ağlayır, cəlal kimi qoçaq üçün. Cəlal kimi qoçaq üçün. Salamlayıram, əziz şəhid analarımız, əlimizin qarşısında baş əyirəm. Bəli, bugün biz bura Rəsul balamızın işıqlara yetişmişik, onun parayızı gecəsini. Allah onu var eləsin və bizə də onun müəllimi olan gənc şairimiz, yazarımız Elmar Sadır uğurlar arzulayam ki, belə bir şairləri öyrədib, ortaya çıxarır və Rəsul balamızda biz ona fəxr edirik. Mən Rəsul balayın arzularıyam, arzu edirəm ki, Rəsul sən minlərlə insanları qabağında çıxış edəsən, öz sözlərini deyə biləsən və öz üzərində işləyəsən, gələcəyimiz sizlərə bağlıdır. Bugün mən də Qanun Yolu TV.com saytının rəhbər edici və jurnalistlərimiz olaraq kollektivimiz adından Rəsul babamıza bir balaca fəxri fərmanımız var. Onu tərtib etmək istəyirəm.
vətənpərvərlik ruhunun təbliğində milli mənəvi dəyərlərimizin qorunub yaşadılmasında, şəhidlərin əziz xatirəsinə həsr olunan tədbirlərdə fəal iştirakı və poeziya, qiraət sənətinin inkişafına verdiyi töhfələrə görə Rəsul İmam Əliyev vətənpərvər qiraətçi diplomu ilə təltif olunur. Bir daha təbrik edirəm səni Rəsul. Sağ olun. Bir ana gördüm daş üstə oturmuş, əlini açmışdı göydə Allaha, ölüm diləyirdi ancaq özünə. Soruşdum yavaşca kimsən ay ana, çox hastaca dedi şəhid anası. Dənizi qırışıb rəngi solmuşdur, kimsəsizlikdən pərişan olmuşdur. Allah Allah, bəlkə də acından o yıxılmışdır. Qolundan tutaraq qaldırdım yerdən, qanlı yaş ağladı şəhid anası. Mənzərə qəlbimdə od vurdu yaman, hər tərəf olmuşdu qatı, sis, duman. Yavaşca söylədim gedək anacan, oğluna oxşatdı deyəsən məni, bərk-bərk qucaqladı şəhid anası. Gətirdim ananı boş evimizə, dedim xoş gəlmisən öz evimizə. Cibindən bir şəkil çıxardı ana, bir şəkilə baxdı, bir də ki mənə, dedi sən oğlumsan şəhid anası. Gözümdə qaranlıq çöktü ay Allah, göy yerə birləşdi sanki ay Allah, bu acı dözülməz dərddir ay Allah. Ananı astaca bastım bağrıma, mənə ana oldu şəhid anası. Mən elvinəm, sağalmaz xəstəyəm, ömrüm az qalıbdır, can üstəyəm. Gərək yoxdur mən əcəli gözləyəm, oğul dərdinizə mən qurban olum. Ürək yaralı şəhid anası, sənə özüm qurban şəhid anası, sənə özüm qurban şəhid anası. Baş daşına sarılıram, baş daşına sarılıram, hönkür-hönkür ağlayıram. Balam, balam sənə yalvarıram, nə olar ged evimizə. Mənə üzür bu sənsizlik, demirəm ki bir dəfəlik. Qurban olum bir gecəlik, nə olar, nə olar, gedə evimizə. Başımda ağ dənə xatir, başımda ağ dənə xatir, gözdə duman, çənə xatir. Rəhm eyləsən mənə xatir, nə olar oğul, nə olar, gedə evimizə. Rəvadırmı sənsiz qalar, gül qoxulu daşdan